Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gənc müğənni Jalə Əliqi vəfat edib. Axşam az xəbər verir ki, bu barədə aparıcı Hacı Nuran sosial media hesabında yazıb. Bildirilib ki, ifacı bugün dünyasını dəyişib. Hacı Nuran axşam az açıqlamasında 28 yaşlı müğənninin qəfildən vəfat etdiyi bildirib. Bir müddət əvvəl səhətində problem yaranmışdı. Türkiyəyə müalicəyə aparıblar. Qayıdıb gəlmişdi. Qəfildən dünyasını dəyişib. Qeyd edək ki, Jalə 1994-cü ildə Naxçıvanda dünyaya gəlib. Allah rəhmət eləsin.